Bana göre çok rahat. İnanırsın ben onlara göre, o oğluma göre ağlamıyorum yanında. Geceler öz otağıma girip kapını bağlayıp ağlayırım. Onun enerjisini gelip ama kurban olup ağlamadı. Ben de beraber ağlayayım. Dedim ben de ona göre ağlamadım da rahat olma git. Onlara göre dözürem ağlamıyorum. Ama yüreğim patlıyor. Vallahi yüreğim patlıyor. İndi bu da benim içine nece olsun. Adam utanır ha. Əslində qalsa uje elə əslində qalsa mən Ayxana görə qətiyyən utanmıram. Bu cəmaətin yadın fikri niyə ona görə o narkotik? Ayın 11-də mənim oğlum İsrafilov Ayxan çıxanda qapının ağzında tutublar, narkotik nəşərləyiblər. Hansı ki bunun narkotikdən iki dünya bir ola xəbəri ola bilməz. Xəbəri ola bilməz. Bu nə siqaret çəkir, nə pis vərdişləri var, nə heç nə. Özü vilsabetçidir, dağlara çıxandı. Hə, heç bizim xəbərimiz yox idi onun tutulmağından. Facebookda gördü ki, bəs İsrafilov Ayxanın Nərimanov rayonu tutub dostlarına kimsə yazmışdı. O kim nəsə danışıb, telefona danışa-danışa bu tutublar eşidib, o da sırası paylaşıb. Bizə bir şey gəldi, Facebookdan zat gəldi, bəs Nərimanov rayonu tutub. Getdi Nərimanov rayonu, ay burada yoxdur falan fəs məkan belə elə. Əvvəl Asad şeyə zəng elədi, 102-yə zəng elədi ki, oğlum yoxdur da, gəlməlidir. Çünki o heç vaxtda heç arada artıq qalmır. Telefonda zəng həmişə çatır. Birdən belə çatmadı, eləmədi. Sonra ambusmana zəng elədi ki, oğlum yoxdur da, gedib. Bir də gördüm ki, bu gələndə getdi Nərimanov rayonu, burada yoxdur falan fəs məkan, uşaq qızım dava qırığını eləyəndən sonra, hə, buradadır, qalxdığım müstəntiqin yanına narkotiklə tutub, sevincə qışqırdı üstlərinə, başqa deyil, bahanə öz yoxdur, narkotik nədir? Uşaq qorxusuna deyil, hələ qərar gəlməyib. Sonra getdi üstlə təhdikatçının yanına, 8 qram nə qədərsə, herrayin tapılıb, nə bilim nə. Sırazı məhkəməyə aparıblar. Sağlam həyat qurmaq istəyirdi. Özü də üçüncü qrup əlildir. O ayağının bir sol ayağı işləmir. 12-ci ildə cərəyan vurmuşdu onu. Sol ayağı konkretlə işləmir. Həm də ki, mən birinci qrupam, bir oyan, bir mən. Mənim iki oğlum ölüb. Biri yanğından evimiz yanmışdı, biri də ki, qan xərçəngindən ölüb. Aman zaman qalan budur. Bəs mənə kim baxacaq, o qızım da ailəlidir. Yaxşı da tutursunuz, narkotiklə niyə tutursunuz? Hə, deyin ki, nə isə danışıb ona görə tutmuşuq. Nədən qorxurlar, bu nə deməkdir yəni? Nə qorxurları, nə var? Afiyyətli tutublar, onun məhkəməsinə gedib, sabahsı günü gəlib bunu tutublar. Düşdü aşağı, getdi ki, mopedə minməyə. Mopedin qabağında uje narkotik, güya burada uje, sənin cibində narkotik var, məcburi. Dedi, qara qeyimli paltar. Gətirdilər deyə məcbur deyil. Deməyə döydülər. Dedilər, ya götürməlisən, ya ondan da çox qoyacaq boynunuza. Deyil, mən də məcbur oldum, deyil, boynuma götürdüm. Deyil, bəs yatağın yadın, deyil, yarım gün bir yatırıq, yarım gün bir. Yəni, bütün gecəni yata bilmirik. O çilədindən. 3-4 saat biri, 3-4 saat biri belə yatırlar. Mən onu bilirəm ki, o şərləmə deyil, şərləməni yığışdırsınlar. Özünü fikirləşir, orada əziyyətlədir, mən yılı səhərcə yatıram, o yarım gün yatırım, biz fikirləşirdim, abla bizi fikirləşmə, rahat olma. Ayxan çox qayğılıdır, nə qədə hissənirəm, məsəl üçün hissənir də, məsəl üçün istəmir ki, bunu danışım, baxır belə üzümə, üzümünə görürəm, deyir, mama səni çox sevirəm, yəni ki, dayandır da söhbəti. Mama səni çox istəyirəm, içəri girəm ki, ailə, mən gəldim. Mənə görə çox narahatdır, inanırsın, mən onlara görə, o oğluma görə ağlamıram yanında. Gecələr öz otağıma girib, qapını bağlayıb ağlayıram. Onun enerjisini gəlib, ama qurban olum, ağlamadı, mənlə bərabər ağlayır. Dedim, mən ona görə ağlamadım da rahat olma, get. Onlara görə dözürəm, ağlamıram, ancaq ürəyim partlayır, valla ürəyim partlayır. İndi bu da belə içində necə olsun, adam utanır axı. Bu da rəhmətli qardaşı ilə bir yedidən izlədilər. Bu da iki qardaşı rəhmətə gedib özü, balaca olanda.